Milli Məclisin deputatı İqbal Məmmədov Relax İstirahət və Turizm Mərkəzində baş verən insidentlə əlaqədar kütləvi informasiya vasitələrində yayılan məlumatlara aydınlıq gətirib. Deputatın sözlərinə görə istirahət mərkəzinin təsisçisi və rəhbəri onun qardaşı oğlu Məmmədov Çingiz Nərmanoğludur. İqbal Məmmədov istirahət mərkəzində baş vermiş insidentlə əlaqədar dərin təəssüf hissi keçirdiyini və mərkəzin əməkdaşlarının hərəkətini qəti şəkildə pislədiyini bildirib. Onun sözlərinə görə qanun pozuntusuna yol vermiş şəxslər barəsində qanuna müvafiq qərarlar qəbul ediləcək və Vergilər Nazirliyi tərəfindən aparılan araşdırmalara köməkliyi məqsədi ilə yoxlama komissiyasına zəruri sənədlərin təqdim olunması təmin ediləcək.